Hər kəs xoş gəldiniz dostlar. Bugünkü videoda sizə Okos layihəsi haqqında məlumat vermək istəyirəm. Okos nədir? Artıq bir çoxlarımız bilirik çünki e, bir çox insanların, hətta minlərlə insanların o layihədə pulu qaldı. Yəni layihə ödənişini eləyə bilmədi. E, çünki 2021-ci ilin noyabrın 20-sində layihə öz fəaliyyətini dayandırdı və layihə e, və şirkət bağlandı və heç bir insanın, heç bir yatırımçının pulu ödənmədi və hələ də biz e, pulumuzun ödənməsini gözləyirik. Mən də daxil olmaqla e, inşallah ki, tez bir zamanda hər kəs öz pulunu ala bilər dostlar. Layihədə bir çox insanlar e, qruplarda yazırdı ki, bir öz akkauntlarına daxil ola bilmirlər. Layihədə e, biz Chrome vasitəsilə layihə bağlantısa da, saytğa giriş bağlantısa da biz Opera Mini proqramına daxil ola bilərsiniz dostlar. Gəlin həmin proqramı sizə göstərəm bilməyənlər üçün. Siz Play Marketə daxil olaraq Opera Mini yazasınız, kifayətdir ki, həmin proqramı yükləyirsiz və öz akkauntunuza daxil olursunuz dostlar. Mən indi həmin e, proqramı sizə göstərmək istəyirəm. 1 saniyə. Hə, o budur. Gördünüz ki, P-nin üstündə Opera Mini proqramımızdır dostlar. Ə e, programı yüklədikdən sonra daxil olursunuz və axtarış bölməsində sadəcə Okos yazmanız e, kifayətdir ki, Okos rəsmi səhifəsi çıxır və səhifəyə daxil olursunuz və həmişəki kimi e, eyni qaydada öz yuxarı sağ tərəfdən öz profilinizə daxil olursunuz. E, Mən isə öz profilimə daxil olacağam dostlar, e, bir saniyə. Mən isə öz profilimə daxil oluram dostlar. Yə görüdünüz kimi, e, məndə də öz akkauntum aktivdir. Sadəcə olaraq pullarım, ödənişlərim, e, yatırımlarım hələ də akkauntda qalmaqda davam edir. Yəni bunun buradan biz pulumuzu heçcür çıxarda bilməliyik, dostlar. Bu sadəcə onlayn platformada olan akkauntumuzdur və bizə verilən e, qeyri-rəsmi olan Börd coinləridir, dostlar ə e, bu birdə coinlər heç biri onu da qeyd edeyim ki dostlar bu birdə coinlər heç bir məhiyyət daşımır. Yəni bunları bizi ödənişimizə eləsələr, yəni bizim sizin akkauntda olduğu e, olan bu coinlərin heç bir əhəmiyyəti yoxdur. Yəni bunlar tullantı bir şeydir belə deyək. E, bunların əvəzinə bizə e, Okus coin-i verməlidilər və yaxud da ki onun əvəzinə 1 dollardan bizim pulumuzu verməlidilər. Çox kiman belə eləyəcəklər. Bunları isə heç bir yerdə istifadə olunmayacaq dostlar. Onu da qeyd eləyim ki, dostlar, bir çoxlarımızın e, birja anlaşı olmadığı üçün hər dəfə e, yəni başqa düşüncələr insanın ağlına gəlir. Mən proyekt ödənişimizi eləməsə də, e, coin-i birja çıxardan Okos coin-i yaradı və o coin-i Ethereum üzərindən birja çıxartmağa çalışır. E, və birja çıxmaq inan ki, çox e, asan deyil. Daha doğrusu, birja yaxşı çıxmaq, münasib qiymətə çıxmaq çox çətindir və Bitcoin-in düşməsi bütün ə planları 600 sterildə bildiyim qədər, yəni əslində may ayında may ayında şirkət Okos coin birja çıxartmaq istəyirdi və bizim cəmaatın insanların pulunu, yatırımçıların pulunu qaytarmaq istəyirdi və Bitcoin-in qiymətinin kəskin düşməsi və bütün coinlərin necə ki bütün Ethereum, Litecoin, Dogecoin, bütün coinlərin necə ki 600 sterildə, həmçinin Okos-un birja çıxmasının qarşısını aldı, dostlar ə e, inşallah ki bu yaxınlarda biz şad xəbəri eşidərik çünki e, son e, meildə, son SMS-də Ocos e, rəsmi, Ocos şirkətinin rəsmi Telegram kanalında bizə e, göstərdiyi meildə CoinMarketCap-dan gələn meylə baxsaq dostlar, daha birəs inanverici bir e, meyli indi onu sizə göstərməyə çalışacağam. Daxil oluruq Telegrama. Kimdəsə həmin kanal yoxdusa dostlar, Telegrama daxil olub yuxarı axtarış bölümündə sadəcə insaxss yazır, in, yazılır. in success yazılır. Insaxss yazan kimi gəlir bu qırmızı dairəvi e, səhifəyə daxil olursuz. E, 3701 saniyə. E, 3753 e, abunəçisi var dostlar. Səhifələri səhv səhifə salmayasınız deyənə. Son paylaşımı 27 sentyabrda olub və 23 sentyabrda isə bizə Coin Market Cap-dan e, Okos şirkətinə gələn ə e, məlumatı göstərirlər dostlar. Burada gördüyünüz kimi From Coin From Coin Market Cap 229-cü ay 0454-də gəlir və burada e, ingiliscə də yazılıb dostlar. Bunu siz özünüz də e, tərcümə eləyə bilərsiniz. Deməli, burada qeyd olunub ki, bütün proseslər artıq Coin Market Cap tərəfindən başa çatır və biz e, Ethereum platformasından approve gözləyirik. Yəni Ethereum platformasının e, təsdiq, təsdiqini gözləyirik dostlar və bunlar Bu ekos serhəsfəsinin işlədənlər e, qeyd edib ki, yəni bu e, oktyobrun ikinci yarısına çəkə bilər. Oktyobrun ikinci yarısına kimi təsdiq gələ bilər və e, bir çox insanlarımız düşünür ki, dostlar, artı artıq oktyobrun ikinci yarısı, oktyobr sonuna kimi biz qumuzu alacağıq. Mən elə düşünmürəm. E, mən də yatırımçıyam, sadəcə öz fikirlərimi sizinlə paylaşmaq istəyirəm. E, mən düşünmürəm ki, təsdiq gələn kimi bizim pulumuz qaytarılacaq. Heç burada xeyr. Bəli, burada bir az e, fərqli proseslər var, dostlar. E, i̇nanıram ki, bunlar ikinci təsdiq gəlsə belə bizə növbəti mail e, Ocusun birja çıxma tarixi və sonradan pulların e, verilmə tarixi açıqlanar. Çünki e, təsdiq gələndən sonra Ocus e, coin e, coin market cap dəjəsində əks olunacaq, orada görsənəcək və e, müəyyən vaxt qoyacaqlar, yəqin ki, bir neçə gün və ya xo bilmirəm, yəni yalan demiş olaram. E, hansısa tarixdə elan eləyəcəklər ki, artıq falan tarixdə CoinMarketCap-a e, coin çıxdıqdan sonra elan verəcəklər ki, falan tarixdə Ocos coin artıq birjə çıxır və birjə çıxdıqdan sonra Ocos şirkəti bizim pullarımızı ödəməlidir. Yəni bizim yatırımlarımızı bizə qaytarmalıdır. Təbii ki, bunu e, faizli şəkildə, yəni nə yatırmışıqsa, onları bizə qaytaracaqlar bildiyim qədər. E siz də çalışın ki bu Insaxis səhifəsini, rəsmi səhifələrini izləyin dostlar. Yəni biraz da səbir, düşünürəm ki biraz da səbirli olmaq lazımdır. E, bura kim gəliblərsə, bura kim gözləmişisə, bu CoinMarketCap-dan gələn sonuncu email insana biraz inam verir dostlar. İnanıram ki yaxın zamanda birja çıxacaq və hər kəsin pulunu qaytaracaqlar dostlar. Ona görə bu rəsmi səhifəni izləmədə qalın. Video-nu bəyənib kanala abunə olmağı unutmayın dostlar. Ən qısa zamanda nə dəyişikliklər olsa, nə xəbərlər olsa, məsələn bu kanalda sizinlə paylaşmağa çalışacağam dostlar. Sağ olun, sağollaq.